Yaxın vaxtlarda Laçın şəhərindən rayonun Zabux, Zerti və Qarıkaha kəndləri istiqamətində marşrut xətləri fəaliyyətə başlayacaq. Artıq həmin 3 istiqamət müsabiqəyə çıxarılıb və ictimai nəqliyyatla sərnişindaşma xidmətlərinin təşkili istiqamətində işlər görülür. İndiyədək tələbata və hazır olan yol infrastrukturuna uyğun olaraq Bakı-Şuşa, Bakı-Ağdam, Bərdə-Ağdam, Əhmədbəyli-Şuşa, Tərtər şəhəri Talış kəndi, Füzuli rayonunun Horadi şəhəri, Zəngilan rayonunun Ağalı kəndi istiqamətlərində avtobus marşrutları təşkil edilib.